Soyqırım səhifələrini vərəqləmək olduqca çətindir. Əgər söhbət təkcə bir insan taleyindən deyil, bütöv bir xalqın əzabından gedirsə, o zaman bu çətinlik lap ağrılı, lap dəhşətlidir. Firdosiyə xanım, xoş gördük. Xoş gördük. Tariximizin elə günləri olur, elə məqamları olur ki, onları səhifələmək üçün, onları analiz etmək üçün, təhlil etmək üçün, dərk etmək üçün görüşmək də vacibdir, onları anmaq da vacibdir. Tariximizin soyqırım səhifələrindən danışacağıq. Soyqırım deyərkən biz özümüz yaşamışıq. 92-ci il Xocalı soyqırımını yaşamışıq. Bu bizim yaxın tariximizdir. Bu barədə özümüz danışa bilirik bizdən sonraki gənclərimizə, çünki bunun şahidi olmuşuq. Amma tarix boyu yaşanan digər soyqırım tarixləri var. 31 mart Azərbaycanlıların soyqırım günü. Biz bu günü siz tarixçilərin, sizin sayənizdə öyrənməliyik, araşdırmalıyıq, dərk etməliyik, başa düşməliyik ki, düşmənə nəyi bağışlayıb, nəyi bağışlamamalıyıq. Həqiqətən elədir, Mehriban xanım. 1918-ci ilin martın 31-i bilirsiniz ki, hər il soyqırım günü kimi qeyd olunur və siz demişkən, müasir çağdaş cəmiyyətimizdə soyqırım anlayışı Xocalı soyqırımı ilə əsasən assosiasiya olunur. Amma gənclərimizin, ümumiyyətlə, mən deyərdim ki, yaşlı nəslin elə özü bu barədə çox bilgili deyil ki, neçə Xocalılar yaşanıbdır bu son 100 il ərzində. Xüsusən də bəhs elədiyimiz dövrdə 1918-ci ilin yazında. Bu təkcə bir Xocalı bir ərazi ilə lokallaşan soyqırımı idi. Qaradağlı da olmuşdu, başqaları da olmuşdu. Amma 18-ci ilin yazında bu çox geniş coğrafiyanı əhatə edir. Bəli. Və 31 mart bir rəmzi rəqəmdir. 17-ci ilin dekabrından bu və ya digər əraziləri də daxil eləsək, Cənubi Qafqazın, bu 1922-ci ilə qədər davam edən bir proses olmuşdur. Amma 31 mart, niyə məhz 31 mart? Çünki həmin gün Bakıda, 3 gün ərzində Bakı əhalisi, müsəlman əhalisi, dinç əhali kütləvi şəkildə qətlə yetirilmişdi. Həmin mart günlərində Şamaxı əhalisi, müsəlman əhalisi kütləvi şəkildə qətlə yetirilmişdi. Ona görə də bütün bu tarixi, soyqırım hadisələrini özündə ehtivam edən bir rəmzi rəqəm kimi məhz 31 mart günü qeyd olundu. Yeri gəlmişkən, bu 1998-ci il 26 mart fərmanı ilə martın 31-i soyqırım günü kimi qeyd olundu, rəsmiləşdi. Və eyni zamanda Cümhuriyyət dönəmində də məhz bugün elə həmin o faciəli tarixin bir növbəti il dönümü kimi qeyd olunmuşdu. Yəni bizim Cümhuriyyət 23 ay yaşamışdı və onun bütöv bir təqvim ili 19-cu il olmuşdu. Ona görə 19-cu il martın 31-i məhz yenə də həmin o faciənin bir il dönümü kimi qeyd olundu. Siz dediniz ki, bunları təhlil eləmək lazımdır, analiz eləmək lazımdır. Bu mütləq lazımdır. Baxın, 44 günlük müharibə ilə, zəfərlə başa çatan bir müharibə ilə biz ərazilərimizi işğaldan azad edə bildik. Amma yenə də düşmənin o məkirli planları, sülh müqaviləsinə gəlməmək, bu və ya digər şəkildə təxribatları davam edir. Bu elə həmin düşməndir. 100 il əvvəlki düşməndir. Ona görə o ssenarini, növbəti gedişləri, o törədilən faciələrin miqyasını dərk edib və beynəlxalq ictimaiyyətə, eyni zamanda elə daxili cəmiyyətə çatdırmaq ki, məhz belə bir hiyləgər, məkirli bir düşmənlə üz-üzə olmuşuq. Bir məsələdə müttəfiqlərini tez-tez dəyişən, mövqeyini tez-tez dəyişən, imzaladığı sülh sazişinə, verdiyi vədə əməl etməyən bir düşmənlə üz-üz olmuşuq. Bax, bu baxımdan o 18-ci il Azərbaycanlılara qarşı baş vermiş o soyqırım tarixinin mahiyyətini düzgün dəyərləndirmək və bu bilgiləri cəmiyyətimizə, dediyim kimi, beynəlxalq ictimaiyyətə də çatdırmaq vacibdir. Siz söylədiniz, coğrafiyası çox genişdir. Mən istəyərdim bu barədə həmin o coğrafiyanı bir qədər
sərhədlərini daha dəqiq cızaq. Tamamilə doğru qeyd elədiniz. Çünki mən ancaq Bakı-Şamaxı adını çəkdim bu iki belə deyək də qəzanın. Amma bu Cənubi Qafqazın da coğrafiyasını aşan bir coğrafiyadır. Yəni Cənubi Azərbaycan, Şərqi Anadolu və Cənubi Qafqaz. Hətta və eyni zaman kəsiyində bu həyata keçirilibdir. Düzdür, əvvəllər də bu iddiada olubdur. Zatən bunu törədən Daşnaqsun partiyası rəsmi proqramında hətta terroru məqbul bilərək o xülyəvi böyük Ermənistan planını gerçəkləşdirmək üçün hər cür etnik təmizləmə, zorakılıq yolu həyata keçirirdi. Amma bu fürsət 17-ci ildə yarandı və xüsusən də bolşeviklər hakimiyyəti əldə aldıqdan sonra Osmanlı dövləti ilə Qafqaz cəbhəsi ləğv olunduqdan sonra əli silahlı, o cəbhədən qayıdan bütün erməni silahlıları Bakıda cəmləşmişdi. Və Bakıda faktiki olaraq hakimiyyət bolşevik lideri eyni zamanda mənşəcə erməni olan Şamiyanın əlində idi. O baxımdan bolşeviklər seçki yolu ilə, sivil yolundan hakimiyyəti ələ ala bilmədiklərini görüb, sosial bazaları, dayaqları məhdud idi. Ona görə də Azərbaycan muxtariyyəti uğrunda bir hərəkata başlayan Azərbaycan Milli Hərəkatının sosial bazasını məhv etmək istəyirdi. Bunu məhv etmək üçün isə öz qüvvəsi kifayət etmirdi. Və bu baxımdan 17-ci ilin dekabrından başlayaraq artıq Azərbaycan kəndlərində, qəzalarında, o dediyim kimi geniş coğrafiyada müsəlmanlara qarşı bu qətliamlar törədilirdi. Artıq fevral ayında İrəvan quberniyasında 80 müsəlman kəndi məhv edilmişdi. Və bu məsələ artıq bir müzakirəyə çıxarılmışdı. Zaqafqaziya Seymində müsəlman fraksiyası bu məsələni qoymuşdu ki, İrəvanda müsəlmanlar kütləvi şəkildə məhv edilir. Hətta qəzetlərdə sonradan belə bir yazılar da gedirdi ki, müsəlmanlar İrəvandan başlayaraq Şuşaya qədər məhv edilir. Hətta Cümhuriyyət Fövqəladə Təhqiqat Komissiyasını yaradanda ki, onun tərkibi əsasən qeyri-Azərbaycanlı, amma peşəkar hüquqşünaslardan ibarət idi. Mikhailov adlı hüquqşünas sonradan deməli belə qeyd elərdi ki, o materiallarda o müsəlman kəndlərinin əhalisi, Cavanşır qəzası, Cəbrayıl qəzası heç bilmirdilər ki, qonşu erməni kəndlərinə bu qədər silah sursat daşınır və bir neçə aydan sonra həmin silahlar onlara qarşı istifadə olunacaq. Və artıq 1918-ci ilin mart ayından etibarən Şərqi Anadoluda və xüsusən də qeyd elədim Cənubi Azərbaycan və Cənubi Qafqazda bu qırğınlar Bakı quberniyasının bütün qəzalarını əhatə etmişdir. Yəni burada Lənkəran, Kürdəmir, Ağsu, Şamaxı, Quba bütün bu qəzalar və dediyimiz kimi Xoy, Səlmas, Urmiya və Van ətrafında. Məqsəd nə idi? Məqsəd bir mənalı bəllidir. Coğrafiya nəzər salsaq, bu coğrafiya həmin o böyük Ermənistan iddiasında olub onu gerçəkləşdirmək istəyən coğrafiyadır. Və eyni vaxtda bolşevik hakimiyyəti, hansı ki hakimiyyətə gəlməmişdən əvvəl deyirdi ki, biz gəlsək Cənubi Azərbaycana da muxtariyyət verəcəyik və təbii Türkiyə-Ermənistanını xüsusi vurğuluyurdular. Yəni Türkiyədəki o 6 vilayəti iddia var idi. Üstəlik Şamiyana da həmin o Türkiyə-Ermənistanın muxtariyyətini gerçəkləşdirmək və onun coğrafiyasını müəyyənləşdirmək həvalə edilmişdi. Bu qədər geniş səlahiyyəti var idi. Mehriban xan, bilirsiniz necədir? Bax, Şamaxıya Şamiyan ordu göndərmişdi də bolşevikləri. Bütün tərkib sırf ermənilərdən ibarət idi. May ayında, fikir verirsiniz, may ayında deyirəm, heç martdan artıq nə qədər müddət keçibdir? Bu bir sinfi mübarizə deyildi, bu hansısa bir əqidə mübarizəsi deyildi. Bu sırf mahiyyətinə görə məhz müsəlmanlara, dinç müsəlmanlara qarşı bir etnik təmizləmə soyqırım hadisəsi idi. Çünki o kütləvi şəkildə nə kəndlərdə qoca əhali, qadın, uşaq hansı siyasi əqidədən, cərəyandan, partiya mənsubiyyətindən söhbət gedər və üstəlik də bu qədər qətliamdan sonra, hansı ki artıq törədilmişdi, dediyim kimi Bakıda, Şamaxıda, digərlərində may ayında təzədən Qubaya bu 2000 nəfərlik qoşun göndərmək və onlar da məhz daşnaqlardan ibarət idi. Bu məqsəd yönlü şəkildə müsəlmanlara qarşı çevrilmiş bir qanlı qətliam idi. Və o qədər amansızlıqla həyata keçmişdi ki, o fövqəladə təhqiqat komissiyasının materiallarını oxumaq olmur, o foto şəkillərə baxmaq olmur. Və dediyim kimi, onlar həmin dövrdə Bakıda və Azərbaycan qəzalarında təbii ki, xaricilər də var idi. Qaynar bir Bakı Qafqazın iqtisadi sənaye mərkəzidir və neft bumu yaşayan bir mərkəzdir. Ona görə həmin dövrdə Bakıda müxtəlif millətlərin nümayəndələri yaşayırdılar, işləyirdilər. O hadisələrin şahidi olmuşdular. Və
Və günü bugün də inanırsınız, elə sənədlər, elə yeni bir arxiv materialları üzə çıxır ki, əcnəbi arxivlərində, xarici arxivlərdə məhz həmin dövrdə 18-ci ildə müsəlmanların kütləvi şəkildə qətlə yetirildiyi onlarda həmin sənədlərdə öz ifadəsini tapmışdır. Zaman-zaman xalqımızı soyqırıma məruz qoymuş. Amma bütün dünyada məzlum qiyafəsinə bürünmüş mənfur erməni çətələrinin səsi 120 ildən çoxdur ki, Avropada daha yüksəkdən çıxır. Günahkar, suçlu olmağın təbii şəkildə təzahürüdür bu mənzərə. Baxın, deyirsiniz ki, arxivlərdə elə sənədlər var. Məni maraqlandırır ki, biz təbii ki, o arxivlərə indiyə qədər yəqin ki, bizim üçün qapalı idi. Amma zaman keçdikcə araşdırırsınız, biz onlarla tanış oluruq, görürük. Ermənilərin bir keyfiyyəti var, bir xisləti var. Yalan tarix. Yalan tarix, ümumiyyətlə, xasiyyətlərində belə. Mən, misal üçün, uşaq vaxtı olanda həyətimizdə, axı biz Sovet dönəmində beynəlmiləl ortamlarda, mühitdə yaşayırdıq. Hər millətdən, almanlar vardı, ruslar vardı, yahudilər vardı, ermənilər vardı. Və biz oynayanda onları fərq etmirdik ki, kim hansı millətdəndir. Amma yadıma gəlir bir əhvalat olmuşdu. Bir uşaq yıxıldı, dizi əzildi və onu böyük bir qalmaqala çevirdi ki, məni itələdilər. Məmməd məni itələdi. Məmməd də ağlayır, axı mən itələmədim, o özü yıxıldı. Və o uşağın adı Artyom idi. Və bütün o uşağın yıxılmağı, bütün həyəti ora tökdü. Hamı başladı araşdırmağa, nə oldu, nə baş verdi. Demək istəyirəm ki, xislət olaraq və bunu böyüdüb qloballaşdıra bilirlər, böyük bir qalmaqala çevirə bilirlər. Bugün də, tarixi hadisələrdə də belədir. Amma biz baş verən o hadisələri dünyaya, dünya miqyasına, dünya çapına çatdıra bilirikmi? Mehriban xanım, bilirsiniz, ona görə bayaq mən qeyd elədim ki, bu tarixi dönə-dönə xatırlamaq lazımdır ki, eyni ssenarilər dönə-dönə təkrarlanır. Baxın, dediniz ki, böyük qalmaqala çevrilir. Həmin dönəmdə ingilis jurnalisti Scotland Liddell Bakıda olub, çoxlu şəkillər də çəkib, bu barədə yazıb və deyir ki, ölü erməni daşnaq üçün hər şeydən qiymətlidir. Yəni, o hətta özləri tərəfindən belə onlara tabi olmayıb, o ideyaya qulluq eləməyəni qurban verib, amma onun ətrafında bir beynəlxalq qalmaqal yaradırlar. Ya bu ənənəvi ssenaridir. Biz bunu Sumqayıt hadisələrində görürük. Bəli, belə onu deyəcək. Amma elə 18-ci il martın 31-də də necə Şamiyan Stalinə yazır ki, ilk atəşdən istifadə edib bütün cəbhə boyu hücuma keçdik. Yəni o ilk atəş də kim tərəfindən adılıb, hansı təxribatı törədilib, onlar da həmişə, deməli bu ermənilər, daşnaqlar tərəfindən ənənəvi bir priyomdur ki, o təxribat yaransın. Və yaxud da belə bir məsələ də var. Qabaqcadan informasiyanı, beynəlxalq ictimaiyyəti hazırlayırlar ki, bunlara qarşı qırğın törədilir, bunlar artıq müsəlmanlar tərəfindən sıxışdırılır, qətliyama məruz qalır və s. və ilaxır. Amma hələ heç nə yoxdur. Bir 10 gündən sonra, bir aydan sonra özləri kütləvi şəkildə müsəlmanları qırırlar. Halbuki artıq beynəlxalq rəydə məhz bir məzlum, qətliyama məruz qalan bir erməni obrazı yaratmaq üçün. Yəni, bunlar dəfələrlə tarix sənətlərində, arxiv sənətlərində keçən bir məqamlardır. O, Fövqəladə Təhqiqat Komissiyasının ki adını çəkdim. Bəli, o sənətlər arxivdə qalıbdır, bugün də var. Bu, 36 cilddən ibarət bir təhqiqat materiallarıdır. Kifayət qədər ciddi bir peşəkargasına istintak aparıldı və noyabrın 1-i 19-cu ildə buna xitam verildi. Həmin dönəmdə onlardan istifadə olundu. Yəni, bizim Azərbaycan nümayəndə heyəti Paris Sülh Konferansında iştirak eləyirdi, beynəlxalq səviyyədə Azərbaycanın tanınması üçün. Amma o prosesdə də məhz 95 şəkil, o qırğınları özündə əks etdirən 95 şəkil və o materiallar bizim nümayəndə heyətinə göndərilmişdi. Paris arxivində də, yenə də, indi də var, bizim arxivlərdə də var o sənədlər və bizim deməli, tarixçilərimiz həm istifadə edirlər, monografiyalar və s. yazırlar. Eyni zamanda o sənədlər toplu şəklində də işıq özü görübdür. Bizim
tanınmış tarixçimiz Solmaz xanım Tohidi tərəfindən Mart, Quba, Şamaxı, Bakı və digər qəzalarda hansı ki fövqəldə təhqiqat komissiyasının materialları ilə işlənibdir, bir neçə xarici dillərdə də çap olunubdur. Biz başlayanda coğrafiyadan başladıq. Mən demək istəyim ki, fövqəldə təhqiqat komissiyası yaradılarkən qərarda bilirsiniz nə yazılmışdı? Birinci Dünya Müharibəsi başlanandan Cənubi Qafqazda müsəlmanlara qarşı törədilən qırğınları araşdırmaq üçün. Fikir verir, 17-18 də demir abi, 14-cü ildən. Yəni, Dünya Müharibəsi başlayandan artıq müsəlmanlara qarşı bu qırğınlar davam eləyirdi. Ona görə insanla tələfatı, onları necə qətlə yetiriblər, maddi ziyan nə qədər vurulubdur, bunlar hamısı öz əksini o arxiv sənədlərində tapıbdır. Və biz bugün onlardan niyə istifadə etməliyik diplomatiyada və siyasətdə? Çünki bugünkü hadisələr birbaşa o hadisələrlə bağlıdır. Bunları ayrı-ayrılıqda təqdim eləmək olmaz. Çünki indi dünyaya sanki bu Qarabağın dağlıq hissəsindəki ermənilərin öz müqəddəratını təyin etmək prosesi kimi təqdim etməyə çalışırlar. Xeyr, bu bir mənalı şəkildə ermənilərin ərazi iddiasıdır. Bir mənalı şəkildə onların Cənubi Qafqazda dövlət sahibi olmadıqları halda əzəli Azərbaycan torpaqlarında dövlətə sahib olub və daha əlavə ərazilər əldə etmək iddiasının tərkib hissəsidir. Ona görə biz bu tarixi digər tarixdən ayıra bilmərik. Eyni zamanda 1915-ci ildə güya Osmanlı dövlətində ermənilərə qarşı soyqırım həyata keçirilibdir. Bəli. Bu birbaşa 18-ci il Azərbaycandakı qırğınlar, müsəlman qırğınları onunla da bağlı tarixdir. Nəyə görə? 15-ci ildə ermənilər Osmanlı dövlətinə ikinci cəbhəni açıb o aqibəti yaşayanda ki, köçürüldülər həmin kompak yaşadığı ərazilərdən. Həmin o hadisələrə rəhbərlik eləyən onların o belə deyək də qan içənləri Andranikdi, Nijde, Dro, başqaları keçdilər Cənubi Qafqaza. Və bu hadisələri 18-ci ildə bu hadisələri törədərkən və dəfələrlə bunu vurğulurdular ki, güya həmin 15-ci ilin qisasını alırlar. Yəni bu hadisələri bir-birindən kənarda nə təhqiq etmək olmaz, nə də təqdim etmək olmaz. Millətimizə qarşı qətliamlar, soyqırımlar törədən düşmənin 2020-ci ildə belini qırıb zəfər qazanmağımız o deməkdir ki, tarix bəzən qələmlə yox, qanla yazılır. Qırğını törədər ki, onların o vəhşiliklərinin keyfiyyəti də dəyişməyib əsrlər boyu, illər boyu. 15-ci ildə o Türkiyə halisini necə ki süngüyü keçirdirdilər, Xocalıda da eyni şey edildi. Eyni, o dövrdə də, 18-ci ildə də məscidlərdə yandırırdılar, qadınları, deyirəm, qızları divara mıxlayırdılar, burunlarını kəsirdilər, hər cür, hətta meyti belə alçaltmaqdan zövq alırdılar. Bilirsiniz, haradasa bir qan içən, bir belə deyək də, adamın bu hərəkəti törətməsi haradasa biraz deyirsən ki, əməli budur. Amma ziyalıların, ruhanilərin, yəni hansı ki onlar da bu işə belə nə deyirlər, şövqlə buna nəinki xeyir dua verirdilər, özləri bunun iştirakçısına çevirirdilər. O dövrdə də, bu dövrdə də. Əgər biz İrəvan quberniyasında 1916-cı ildə rəsmi statistikaya görə 375 min Azərbaycanlının, müsəlmanının yaşadığını biliriksə, sənədlərdən 16-cı ildə bu artıq Çar Rusiyasının rəsmi deməli, siyahı alma göstəricisidir. 22-ci ildə 70 min əhalidən orada bəhs edə bilərik və o da sonradan qayıdanlardan. 22-ci il artıq Sovet dönəmidir, 70 min və yaxud da Naxçıvanda 100 mindən 73 mini artıq məhv edilmişdir. 190 min Cənubi Azərbaycanda məhv edilmişdir və Cənubi Qafqazda isə bu üst-üstə yığanda 50 min Azərbaycanlıdan söhbət gedir. Bu, bilirsiniz, bu dəhşətli bir statistikadır. Yəni, bu dərəcədə bugün biz bilirsiniz, indi böyük dünyaya açıq bir dövlətik, regionun lider dövlətiyik. Eyni zamanda Azərbaycanda, Bakıda bütün beynəlxalq forumlar keçirilir, beynəlxalq təşkilatların biz üzvüyük. Amma onların özləri belə, o beynəlxalq təşkilatlar, bu dərəcədə azərbaycanlılara qarşı qonşuları tərəfindən amansız qətliamlar törədilib, onların özləri belə onun təfərrüatına qədər bilmirlər. Düzdür, siyasi hakimiyyətlər belə bir şeyin olduğunu bilirlər. Amma nə eləmək lazımdır, Mehriban xanım? Həmin dövlətin öz arxivləri ilə bugün həmin o siyasi hakimiyyətə, diplomatlara ortaya qoymaq lazımdır ki,
Bax bunu sizinkilər yazır, biz yazmırıq. Bunu necə ki, cənab prezident 44 günlük müharibə zamanı xarici əcnəbi jurnalistlərə həmin faktlarla çıxış edirdi. Cənab prezident yalnız azərbaycanlılara qarşı yox, həmin dövlətlərin digər ərazilərdə, Əlcəzairdə, başqa yerlərdə ki, hansı ki indi insan haqlarından danışırlar, amma özlərinin törətdiklərinin bir tarixinə baxsınlar, ondan sonra kimisə ittiham eləməyə çalışsınlar. Aylara baxanda mart, bahar dövründə baş verir. Bahar dövrü də hamı bilir ki, bütün dünya bilir ki, bizim xalqımız üçün Novruz bayramıdır. Və Novruz bayramı yalnız bir günün bayramı deyil. Fevralın sonundan başlayaraq çərşənbələr və baharın gəlişini yavaş-yavaş, sanki kodumuza o ağrını yeritməyə çalışırlar ki, bu Novruz bayramı bizim bayramla bağlı olan ovqatımızı, baharımızı pozsunlar, bayramımızı qara günə çevirsinlər. Amma sözünüzün qüvvəti, biz xalq olaraq o qanımızda, genimizdə o pislikləri, o şəri yadda saxlamaq, onunla yaşamaq kimi ahuzar eləyib. Ənənəmiz yoxdur. Ənənəmiz yoxdur. Bu 18-ci ilin yazında, bu baharın gəlməsi Novruz bayramı günlərində də faktik olaraq 3 gün Bakıda və bu 30-undan başladı, aprelin 2-sinə kimi davam elədi. 3 gün vəhşiləşmişdir, daşnaqların əlində idi Bakı və həmin o Scotland lider deyirdi ki, əgər meyti canlı hesab etmək mümkündürsə, demək olardı ki, Bakıda canlı var, yəni müsəlmanlar o dərəcədə. 12 mindən çox insan, müsəlman qətlə yetirilmişdi və 20-ci ilin yenə də martı, Novruz bayramı. Yenə də 20-ci ilin martı, Novruz bayramı günlərində ermənilər planlı şəkildə Qarabağda bir qiyam qaldırdılar Cumhuriyyət dönəmində. Yenə də o planı gerçəkləşdirmək və bu dəfə yenə də Sovet Rusiyası ilə müttəfiq olub, Azərbaycan Cumhuriyyətini devirib öz iddialarını gerçəkləşdirmək üçün bir dəstək almaq istəyirdilər. Yəni, hər dəfə belə olubdur. Amma qeyd edeyim ki, Məhəmməd Əmin Rəsulzadə həmin o mart qırğınlarının il dönümü baxımından bir məqalə ilə çıxış eləyir Azərbaycan qəzetində unudulmamalı faciə kimi xarakteriz eləyir və bunu deyir, nə bunu varfalamaya gecəsi, nə başqa bir hadisələrlə müqayisə etmək mümkün deyil. Yəni, hansısa ya bir dini, siyasi pərdə, prinsiplə həyata keçirilib, mümkün deyil. Çünki kütləvi şəkildə əhalini bu və ya digər siyasi partiyanın üzvü hesab eləmək prinsipi absurd olardı. Amma sonuc etibarı ilə ki, artıq Cumhuriyyət elan olundu və Bakı paytaxta çevrildi, Rəsulzadə 1918-ci ilin martında, yəni ümumiyyətlə də o yazda qırılan insanları istiqlalın ilk şəhidləri adlandırır. Hı-hı. Çünki onlar o yolda şəhid oldular ki, Azərbaycan muxtariyyəti olmasın deyə onlar məhv edilmişdilər. Amma deyir, nəticədə nə oldu? Bakı qan fitnə ocağı olmadı, Bakı Azərbaycanın paytaxtı oldu. Bax, nəticə budur. Biz bugün soyqırım səhifələrinin bəlkə də bir neçə səhifəsini ancaq 25 dəqiqə ərzində səhifələyə bilərik. Zaman-zaman tariximizə nəzər salmalıyıq, tariximizi əks etdirməliyik, yəni güzgü olmalıyıq. Tamamilə doğrudur. Tarixə güzgü salmaq, belə deyərdim ki, bu çox önəmlidir. Əks tədqirdə biz gələcək nəsillərə yenə də həmin arzu olunmaz səhifələri yaşamaq mirası qoya bilərik. Amma düşünürəm ki, artıq bizim kifayət qədər dünyada intellektual baxımdan Azərbaycanı təmsil edəcək xüsusən gənclərdən ibarət diasporamız formalaşıbdır bütün xarici ölkələrdə. Bu intellektual potensialdır və gənc potensialdır. Və onlar da tariximizi gözəl bilən bir gənclərdir. Və nə qədər ki, bu gəncliyimiz var və onlar tariximizə, sizin dediyiniz kimi, güzgü salıb, həqiqətləri bilib çatdıracaqlarsa, o erməni yalanları bu dünyada işləməyəcəkdir. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Hoş gəlmişdiniz. Soyqırım səhifələrini vərəqləməyə ona görə ehtiyac duyduq ki, tariximizi müfəssəl və qarşımızdakı düşmənin kimliyini dəqiq bilək. Thank you.
Müzik